часам достарбынчы видеома хош жалыңыз. Бу жөн сизинле Dream League Soccer 2018-де пара хилесин көрсөтөчөм. Инди сезон чечен видеомуза. Биринчи интернете жирирей. Билмирем сиз интернет олмаса Chrome'а жире билерсиниз. Ве бурада бахан. Язырык бурда Dream League Soccer 2018 APK hile. Ve bura daxil oluruq. İndi açılanlardan gələcək burada birinci Dream League Soccer para futbolçu hileli. Amma biz ikinciyə həmişə Android oyun klubdan eləmənizə tavsiyə edirəm. Ve ikinciyə giririk. İkinciyə girdik. İndi qabağımıza belə səhifə çıxacaq. Burada aşağı gedirik və yaşıl bir şey görəcəksiniz. Dream League Soccer 2018 mod APK. Və ora daxil olursunuz. Ora daxil olanda ikinci bir dənə belə pəncərə açılır. Burada aşağı inirsiniz. Çoxlu Dream League var. Siz burada birinci də Dream League Soccer 2018 V503, yəni birinciyə girirsiniz. Adının üstünə basırsınız. Və belə yenə açılacaq. Burada aşağı gedirsiniz, görürsünüz şəkillər və burada 2 dənə yaşıl sayt kimi şey açılacaq. Orada birinciyə giririk. Dream League Soccer 2018 APK indir 66 MB. O sizin üçün daha yaxşıdır. 66 MB-a basırıq və belə bir yer açılır. Burada 5 saniyə gözləyirik. Və indirmə bağlantısına git. Basırıq ora. İstə bura gəlir, amma buradan çıxırıq və indi yükləməyə hazırdır. Burada belə bir qovluq gələcək. İndi yaşıl qovluq gələcək qabağımıza. Oyun açılsın. Aha, açıldı. Burada qovluqda altında göy işarə, göy içində yazılıb ki, skaçat, yəni rusca yüklə deməkdir. Basırıq ora, belə bir yer açıldı. Burada yazılıb ki, kvadrat var, içi boşdur. Ya xaçı skaçat etat fayl. Yəni o yazılı, deyilir ki, orada mən bu faylı yükləmək istəyirəm. Onu siz açırsınız. Yəni üstünə bir dəfə basırsınız və göy işarə açılır. O göyə də basırsınız. Yazılır ki, yüklənmə başladığıdır və yuxarı baxırsınız, yüklənilir. İndi bu yüklənsin, mən gəlirəm. Baxın dostlar, məndə 72 MB-də artıq, az qalıb 100 olmağına. Qoy, indi 100 olsun, hər şey alınacaq. Mən Android deyirəm onu, heç iPhone-da, iOS-larda dənəməmişəm. Ona görə bilmirəm, siz dənəyin yoxlayın. Ancaq Android-də bu 100% alınır. Hələ ki 77%-dir. Və dostlar, məndə artıq 95%-dir. Artıq 100-ə az qalıb. Gözləyirəm, tez 100 olsun. Əminəm ki, sizdə də dənəsəz alınacaq. Yəni, dənəyin. Və 99%, son 1% qaldı və 100. Baxın, yükləndi altda, ən altda göstənir. Onun üstünə bir dəfə basırsınız və belə bir yer açılır. Burada altda, alt sağ küncdə Next var. Ona basırsınız və Install gəldi. Install, yəni yükləyə basırsınız və gözləyirsiniz bunu belə. Haradasa 30 saniyə, 20 saniyə belə olacaq. Gözləyirsiniz, qoy o yüklənsin. Installing yazır aşağısında, yəni yüklənir. Biraz gözləyək, indi yüklənəcək. Və yükləndi. Və yüklənən kimi də açıldı. Yəni orada açsın gəlir, siz ona basırsınız, açılır. Və Dream League Soccer indi gəlin. Dəniyə edirəm League Soccer-ı. Görək, çit oldu ya yox. O, interneti açmamışam. Və indi açacam. Və altda gəlir ki, Downloading Game Data. Siz bunu gözləyin, yüklənsin. Ondan sonra alınacaq. Və
Güclənsin gələcəm. Dostlar, baxın, hələ məndə 10-dur. Əslində bu çox gec işlənir, çox dediyimdə biraz işlənir də, gec işlənir amma. Bunun üçün, əslində mən videodayım, yoxsa siz tez işlənməsi üçün mən əslində ortadan çıxırsınız, yəni tamamilə proqramdan çıxmayın. Girirsiniz ya YouTube-a, ya başqa oyun oynayır, hansısa oyunu çox oynayırsınız ona və onunla başınızı qatırsınız. Bir də girirsiniz, görürsünüz ki, 80-dir ya 90-dır. Mən həmişə belə eləyirəm, amma indi videodayım deyə belə eləmirəm. Gözləməliyəm ki, dolsun. Ya hələ 12%-dir. Yəni, baxaq, yüklənimdə. Dostlar, məndə hələ 64-dür. Çox gec işlər dediyim kimi, yəni, bayaqdan da gözləyirəm. Hələ 64-dür. İnşallah tez yüklənər biraz. Onun üçün sabahlayırıq. Və dostlar, hələ 85-dir, hələ 15%-i qalıb. Yəni, gözləyirəm də hələ. Görə 100 olsun, sizə göstərmək istəyirəm ki, alınıb ya yox. Və dostlar, məndə artıq yükləndi. Umarım sizdə də yüklənmişdir. Və baxın, loading gedir. Loading gedindi. Və baxın, belə bir yer açılır. Nəsə danışır, siz orada sağa baxın. Və belə takımınız gəlir, siz bunu boş verin. Deyir, kapitan seçin. Kapitan hər hansı birini seçin və kapitanı məylədim, məsələn. Kapitanı seçdim və belə məşqə çıxır. Siz keçin bunların hamısını, keçin, keçin. Baxın, qoy, biraz səsini azaldım. Və deyir, matça gir. Biz matça giririk. İndi bunu oynayıb, əslində təslim olacam elə. Buradan təslim olacam. Qoy, girim, oynayım. Elə buradan təslim olacam. Burada oyunu anlatır. Qoyun yalanla hər şeyə. Siz basın, o danışsın, siz sonra gəlir burada basmaq. Basın. Qoyun bu öyrətsin. Əsas bizə görə para hiləsi alındı mı, alınmamı da odur. Ona görə təslim olub çıxıb, baxacam ora. İndi hər şeyi başa salır. Və başa saldı. Gəlin bir-biraz oynayaq, baxın, belə oyundur, məncə qrafikləri, hər şey əladır, yəqin ki, özünüz də oynayanın birisiniz. Para hiləsi eləmək sizə, bütün, demək sizə, mən para hiləsi eləyə bilirəm, ona görə siz onunla eləyə bilərsiniz. Yəni, deyirsiniz ki, mən para hiləsi eləmişəm, hamıya tanıtırsınız özünüzü ki, eləyə bilirəm. Nəysə, biz çıxırıq bura, quit basırıq və çıxırıq buradan belə. Continue basıraq, 3-0 yəni uduzuruq, təslim alanda avtomatik elə olur. Və deyir, bax takımı var, takımıma baxıram, sonra çıxıram. Və baxın, pula baxın siz. Siz yuxarıda sağdakı pula baxın, 16.777.216. Və bu pul heç vaxt xərclənmir. Baxın, Cristiano Ronaldo aldım və görək xərcləndi mi, pul yenə eynidir. Və gördüyünüz kimi, baxın, Messi-ni də transfer elədim, elədim, Suarez elədim, Bale-ı da eləyək, elədim və Neymar-la isə sona eləyək. Bu cür nə yaxşı-yaxşı oyuncular marşədə gələndə alıb işlədə bilərsiniz və para hiləsi də bu qədər idi, indi takımımıza deyir, girin, belə oyuncular dəyişin və mən bunu bura qoyuram və taktikamızı da 4-3-3 eləməyiniz məsləhətlidir. Çünki onda Messi-ni də, Ronaldo-nu da oynada bilirsiniz. Baxın, Ronaldo-nu bura, Messi-ni isə sağa qoymaq deyəcəkdim ki, hə, Messi burada. Neymar-ı isə əslində ortada oynamıram, mən ortada oynatmaq istədim. Və beləliklə, takımımızı gəlişdirib, hamı uda bilərsiniz və hamıya yaya bilərsiniz belə çit eləməyi. Video kanalıma abunə olub, like atmağı, yorum atmağı unutmayın. Umarım videomu bəyənmişsinizdir və sağ olun, salamat qalın.